Hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Artıq biz sizinlə ikinci verilişdir ki, görüşürük. Təbii ki, bu veriliş əlillərə dəstək verilişidir. Mən buna görə Xalq TV ailəsinə, əlbəttə Hidayət müəllimə təşəkkürümü bildirirəm ki, bu cür efir vaxtı ayırıb, bu günləri bizim əlbəttə qonaqlarımız var. Elə bizim bu veriliş bayraq gününə təsadüf etdi. Bilirsiniz ki, 9 noyabr Azərbaycanda dövlət bayrağı günü kimi qeyd olunur. Və mən istəyirəm ki, bugünkü qonaqlarımızı sizə təqdim eləyim. Bugünkü qonaqlarımız tədqiqatçı, filoloq Leyla xanım Məmmədəliyeva və o cümlədən də Gəncə şəhərindən bizim verilişimizə təşrif buyurmuş Aynur xanım, xoş gəlmişsiniz. Aynur xanım Aydın qızı, xoş gəlmişsiniz. O da demək, pedaqoqdur, müəllimədir və üçüncü qonağımız Xalq TV-nin müxbir üzvü və o cümlədən də Borçalı qəzetinin müxbir üzvü, müxbiri. Və o cümlədən də üçüncü qonağımız Xalq TV-nin müxbiri və Borçalı qəzetinin müxbiri Elmira xanımdır. Hər ikiniz xoş gəlmişsiniz. Mən istəyirəm ilk sualımı Leyla xanıma verim. Leyla xanımın əlbəttə ki, az öncə qeyd elədim. Filoloqdur, tədqiqatçıdır. Ümumilli liderimiz Heydər Əliyevlə bağlı bir sıra xatirələri var. Mən istəyirəm, buyursun. Zəhmət olmasa. Təşəkkür edirəm dəvət üçün. Xalq TV rəhbərinə, deməli, Hidayət müəllim başda olmaqla Azadə xanıma dərin təşəkkürlərimi bildirirəm və salamlayıram hər birinizi, efir vasitəsilə bizi izləyən izləyiciləri salamlayıram və qısaca olaraq bildirmək istəyirəm ki, deməli, mənim tədqiqat işimin mövzusu müstəqillik illərində yazıcı publisistikası gerçəkliyə yeni baxış adlanır və mən bu mövzu ətrafında tədqiqatlar apararkən müstəqillik dövrü publisistlərimizdən Anar və Elçin yaradıcılığı üzərində daha çox dayandım və tədqiqat zamanı mənə məlum oldu ki, Anar və Elçinin yaradıcılığı, deməli, publisistik yaradıcılığında başdan başa dövrün reallıqları, gerçəklikləri öz əksini tapmışdı. Bildiyimiz kimi, Anar və Elçin 60-cı illər ədəbi nəslinin görkəmli nümayəndələrindəndir. Artıq 90-cı illərdə xalqımızın başı üstünə almış qara bulutların, qara xofu, deməli, vətəndaş qarşı durması, Dağlıq Qarabağda elan olunmamış müharibənin başlanması, Xocalı faciəsi, 20 yanvar faciəsi və s. bütün bunlar hər iki sənətkarın publisistik yaradıcılığında öz əksini tapmışdı. Və bütün bu olaylardan sonra ümumilli lider Ulu Öndərin yenidən hakimiyyətə qayıdışı sanki Azərbaycanımızın üstünü almış qara bulutlara bir növ yox dedi və ölkəmiz bir an, deməli, sanki yenidən işıqlığa, nura boyanmış oldu. Anarın yaradıcılığında Ulu Öndər obrazını özündə əks etdirən, yəni publisistik yaradıcılığında Ulu Öndər obrazını özündə əks etdirən şəxsiyyətin miqyası Qalib Gəldi, Qalib Getdi adlı əsərlərin adını çəkmək olar ki, həmin əsərlərin də bilavasitə daxil edildiyi Unudulmaz Görüşlər adlı mükəmməl tərtibatda publisistik əsəri memuar janrının ən dəyərli örnəyi hesab olunur və bu əsərlərdə Anar bütövlükdə başdan başa ümumilli liderimizin ölkə tarixində qoyduğu nəinki göz görəsə, həmçinin pərdə arxası xidmətlərindən də bir yazıçı sənətkarlığı ilə, son dərəcə dəqiqliyi ilə, ən xırda nüanslara belə dəqiqliyi ilə həssaslıqla yanaşaraq mükəmməl bir əsərlər ortaya gətirmişdir. O yazır ki, mən deyə çox xoşbəxtəm ki, məhz Ulu Öndərin hakimiyyəti illərində Yazıçılar Birliyinin yenidən deməli, rəhbərliyinə qaytarıldım və öz xidmətlərimlə, xalqıma xidmətlərimlə özümü xoşbəxt bir sənətkar hesab edə bilərəm.
Orada maraqlı xatirələr var. Vaxtımız varsa daha çox danışa bilərəm. Deməli, deyək ki, orada göstərilir ki, unudulmaz görüşlərdə Anar yazır ki, mən həmin dövrdə İsa Qəmbər ölkə hakimiyyətində idi. Mən ondan xahiş etdim ki, bəs qəzetlərimiz artıq bağlanır, ölkə böhran içərisindədir. Ədəbiyyat qəzeti olmasa, ədəbi orqanlarımız olmasa, ədəbiyyat da məhv olacaq. O mənə deyir, çox qəribə belə bir cavab verdi ki, bəs Anar müəllim, bəyəm Füzulinin vaxtında deyir, qəzet jurnal var idi. Mən deyir, ona dedim ki, Füzulinin dövründə deyir, sultanlar Mercedes-də gəzmirdilər, sən isə bura Mercedes-də gəlmisən. Daha bir xatirəsində qeyd edir ki, mən Ulu Öndərlə, Anar qeyd edir ki, Ulu Öndərlə birlikdə bir sıra səfərlərdə olmuşam. Onlardan biri də Qarabağ səfərini qeyd edir çox böyük məmnuniyyətlə. Biz deyir, Qarabağda Şuşaya səfər edərkən Şuşanın baş icra başçısı Gevorqov, erməni əsilli Gevorqov bizi qarşılayaraq dedi ki, çox xoş gəlmişsiniz bizim torpağımıza. Bəs Ulu Öndər qayıtdı ki, sizin torpağınıza niyə? Biz öz torpağımıza xoş gəlmişik. Belə bir xatirələrini qeyd edir. Daha sonra məşhur aktyor Nodar Şaşıqoğlu bir dəfə səfərlərdə deyir, bizə yaxınlaşdı ki, bəs cənab Eydər Əliyeviç, məni də özünüzlə götürərsiniz. Mən sizin, bəlkə sizin haçansa sizin rolunuzu oynamalı oldum. Bəs Heydər Əliyev qayıtdı ki, mənəm de rolumu oynamaq lazım deyil, mən öz rolumu çox gözəl oynayıram. Bütün bunlar göstərir ki, Ulu Öndərin, hətta Anarın xatirələrində də qeyd olunur ki, Ulu Öndər hələ 69-cu ildə, deməli, hələ ki, yeni-yeni aşkarlığa imkan verilməsə də, artıq sənətkarlar öz əsərlərində bunu, bu haqda qeydlər edirdi. O dövrdən başlayaraq, ümummilli lider Azərbaycanımızın gələcəyi haqqında düşünürdü. Hətta o Kremldə oturmasına baxmayaraq, deyir, bütün varlığı ilə Azərbaycanın gələcəyini düşünürdü, müstəqilliyinə can atırdı həmişə. Anarın, deməli, bütün fəaliyyətində biz Ulu Öndərin fəaliyyətini izləyirik və o həmişə bunu böyük qürur hissi ilə qeyd edir ki, hələ o Sovet hakimiyyəti illərində Qobustan dərgisi çap olunurdu və ona bir sıra bədxaxlar böyük əngəllər törədirdilər ki, onu türkçülükdə ittiham edirdilər və jurnalın hətta bağlanmasına çalışırdılar. Həmin dövrdə Anar Ulu Öndərə müraciət etmiş, jurnal nəinki bağlandı, hətta ona deyir, teatr cəmiyyətində iki otaqlı bir yer ayrıldı ki, jurnalın çapı davam etdirilsin. Bütün bunları o, bütün həmin bu unudulmaz görüşlər əsərində son dərəcə həssaslıqla qeyd edir. Eləcə də 60-cı illər ədəbi nəslinin görkəmli nümayəndəsi Elçinin yaradıcılığında biz Ulu Öndər obrazına, parlaq obrazına yenidən rast gəlirik. Deməli, tarixlə üz-üzə dayanmış adam, dünya axirət əkini Elçinin publistik yaradıcılığında məhz Ulu Öndər şəxsiyyətini özündə əks etdirən əsərlərdir. Deməli, bundan sonra həmin əsərlərdə də Elçin qeyd edir ki, mən çox xoşbəxt sənətkaram ki, Ulu Öndəri kənardan yox, məhz mətbəxtdən izləmək imkanına malik olmuşam. Yəni, onunla sıx çiyin-çiyinə, eyni iclas salonlarında, eyni deməli, ətrafında, Ulu Öndərin ətrafında işlədiyindən qürur hissi keçirdir və bunu qədir bilənliklə öz əsərlərinin ruhuna, mayasına hoqdura bilmişdi. Deməli, Elçinin son dövrlər Yeni Hekayələr adlı kitabı çap olunmuşdu ki, həmin kitabda da bir sıra maraqlı hekayələr var. Onlardan biri mənim diqqətimi daha çox cəlb etdi. Deməli, həmin əsər belə adlanır. Bütün dərdlərdən ucaq qoca şeyxin nağılı. Həmin əsərdə təsvir olunan qoca şeyx obrazı sanki Ulu Öndər obrazının prototipini özündə əks etdirir. Eləcə də son illər nəşr olunmuş baş romanında da, Elçinin yazdığı baş romanında da Mahmud obrazına rast gəlirik. Biz yenidən o həmin obrazda da mənim gəldiyim qənaətə görə Mahmud obrazı sanki Ulu Öndər obrazının prototipini özündə əks etdirir ki, burada da bütövlükdə türkçülük, azərbaycançılıq ideyalarına rast gəlinir. Yəni, müstəqillik illərində yazıcı publisistikasından danışarkən Ulu Öndərin xidmətlərindən yan keçmək qeyri-mümkündür. Bu qədər. Çox sağ olun, Elə xanım. İlk öncə təşəkkür edirik sizə və o vaxt elə bir dövr idi ki, ümumilli liderimiz Heydər Əliyev yanvar ayının 20-sindən 21-i günü
Yəni o vaxtı bilirsiniz də hər adamın işi dördü ki, o boyda Moskvada bəyanat versin, amma əlbəttə ümummilli liderimiz Heydər Əliyev bəyanat verdi və Allah Taala bir də elə bir faciələri bizim millətin başına gətirməsin. Bir daha təşəkkür edirəm sizə bu dolğun məlumatı üçün, məlumatlar üçün. Və sözü verirəm bizim digər ikinci qonağımız Aynur xanıma, Aynur xanım Aydın qızı. Və o da öz xatirələrini bölüşəcək. Aynur xanım, mən bilirəm ki, siz Gəncə şəhərində Azadə xanımla bir sıra demək, əlillərlə bağlı tədbirlərdə iştirak eləmişsiniz və orada sizin çıxışlarınız olub. Buyurun, zəhmət olmasa, məlumat verin. Yəni, dinləyirik sizi böyük məmnuniyyətlə. Çox sağ olun. Əvvəlcə, Xalq TV ailəsinə öz minnətdarlığımı bildirirəm. Başda Hidayət müəllim Azadə xanım olmaqla. Bəli, mən Gəncədən gəlmişəm. Gəncədən sizə salamlar. Çox təşəkkür edirik. Bəli, Azadə xanımın təşəbbüsü ilə bir çox əlillər üçün yaradıcılıq gecələrində olmuşam. Hətta buna misal göstərərəm öz bibimi. Mənim bibim birinci dərəcəli deməli əlildir. Ofeliya xanım mədət qızı. Efir vasitəsilə biz də salamlayırıq. Çox sağ olun. Ofeliya xanımı. Çox sağ olun. Azadə xanımın təşəbbüsü ilə onun yaradıcılıq gecəsi keçirildi. Demək olar ki, belə çox sevindirici bir haldır ki, hətta gözəl Azadə xanım, yəni əlilləri, yəni ki, o qədər ruhlandırırdı ki, gözəl deməli təqdimat oldu, gözəl belə təşəkkürnamələr oldu, hətta mən orada danışdım. Yəni, sadəcə bununla bitmir Azadə xanımın, yəni ki, belə təşəbbüsləri. Çox olub belə hadisələr ki, Azadə xanım orada iştirak eləyib. Çox sağ olsun. Yenə də mən öz təşəkkürümü bildirirəm. Yəni ki, sözümü niyə belə gətirdim? Yəni, bilirsiniz, əslində əlillərə deməli, yardım etmək, onları ruhlandırmaq hər bir azərbaycanlının borcudur. Yəni, mən belə bilirəm. Hər il bilirik ki, 4 ildən bir dekabrın 2-sində Əlillər günü kimi qeyd olunur. Bu Əlillər günü qeyd olunanda demək olar ki, başqa-başqa regionlardan Bakıya təşrif buyurulur. Yəni, mənim fikrimcə, yəni ki, bu mənim sadəcə fikrimdir. Bu 4 ildən bir yox, mənə elə gəlir ki, 2 ildən bir olsa daha yaxşı olar. Yəni ki, bu daha çox belə Əlillər üçün daha çox belə ruh yüksəkliyi olar olarda. Yəni, onlar daha çox sevinərlər. Çünki mənə elə gəlir ki, bu hamı, yəni Azərbaycan xalqı buna daha çox belə önəm verməsi daha yaxşı olar. Mən bunu sadəcə olaraq elə belə irəli sürürəm. Bəli, tamamilə düz deyirsiniz. Demək, həqiqətən də yəni xüsusi günlərdə yəni belə deyək də əlillər yada düşməməlidir. Əlillər hər zaman yada düşməlidir. Bəli. Çünki onlar yəni normal insanlar kimi insandılar. Onların da təbii ki, cəmiyyətə inteqrasiya o olunmasına demək ehtiyac var. Əlbəttə ki, bu barədə. Bəli, yəni ki, Xalq TV-yə ona görə mən Xalq TV-yə bir daha minnətdarımı bildirirəm ki, belə deməli yəni ki, yer verirlər. Yəni əlillərə yer verirlər ki, bəli, biz də təşəkkür eləyirik. Bəli, bəli, yer verirlər ki, belə çıxışlar daha çox olsun. Yenə də təşəkkür edirəm Xalq TV-yə ki, belə yer ayırıblar əlillər üçün. Çox sağ olun bir daha. Biz də təşəkkür edirik sizə ki, gəlmisiniz və bizim yəni mənim verilişimdə daha doğrusu iştirak edirsiniz. Təbii ki, əlillərə dəstək həm də bizim dövlət tərəfindən demək Heydər Əliyev fondunun prezidenti Mehriban xanım tərəfindən və onun qızı Leyla xanım tərəfindən, Leyla Əliyeva tərəfindən və əlbəttə ki, cənab prezident İlham Əliyev tərəfindən xüsusi qayğı var, diqqət var. Və bir daha da biz təşəkkür edirik dövlət başçımıza və onun xanımına. Və mən istəyirəm ki, siz bilirsiniz ki, mən özüm müğənniyəm və istəyirəm bir fürsətdən istifadə edib bir
mahnı oxuyum və verilişimiz zəxarında davam edəcək inşallah. Əziz dostum məndən küsüb incidi, ayrılıb yat kimi çıxdı evimdən. Əziz dostum məndən küsüb incidi, ayrılıb yat kimi çıxdı evimdən. O gedən yolları ot basıb indi, o gedən yolları ot basıb indi. O gedib qalmışam həsrətində mən, o gedib qalmışam həsrətində mən. Necə nəğmə qoşum, necə dinləyim, dost gedib özümə gələ bilmirəm. Necə nəğmə qoşum, necə dinləyim, dost gedib özümə gələ bilmirəm. Elə bir əllərim yox olub mənim, gözümün yaşını silə bilmirəm. Gözümün yaşını silə bilmirəm. Elə bir əllərim yox olub mənim, gözümün yaşını silə bilmirəm. Gözümün yaşını silə bilmirəm. Çaldığım o sazı gətirim mənə, görün ki ifada necə mahirəm. Çaldığım o sazı gətirin mənə, görün ki ifada necə mahirəm. Əlimdə yan kimi incə tellərə, əlimdə yan kimi incə tellərə, tellərə ray çəkib qırıldı yodam. Tellərə ray çəkib qırıldı odam. Tellərə ray çəkib qırıldı odam. Tellərə ray çəkib qırıldı odam. Çox sağ olun, təşəkkür edirəm. Ola bilər biraz səsimdə problemlər var. Və bu günləri bizim musiqili qonağımız var. Biz bir çox müğənnilərə müraciət etdik. Görünür, nətər deyərlər, Leyla xanım cəsarətli bir müğənni oldu. Bu günləri mənim verilişimdə xüsusi iştirak eləyir və mən istəyirəm ona söz verim, o da buyursun bizim verilişi öz gözəl nəğməsi ilə. Leyla xanım Şərifova, bəli, buyurun, zəhmət olmasa. Dərim, mən sizi bir daha təbrik edirəm Mansur bəy, bu gözəl verilişə görə. Çox baxımlı, maraqlı bir veriliş açmışsınız. Həm də bu verilişiniz bizim gözəl bir günə, bayraq gününə təsadüf edib. Sevə-sevə gəldim, sizin dəvətinizi qəbul etdim. Xalq TV-nin rəhbərliyinə də öz təşəkkürümü bildirirəm. Bugün bayraq gününə əlaqədar bütün Azərbaycan xalqını təbrik edirəm. Ulu öndərimiz Heydər Əliyevin qarşısında baş əyirəm. Və bugün Azərbaycanın çiçəklənməsi yolunda bir çox gördüyü işlərə görə gözəl, hörmətli prezidentimiz İlham Əliyevə və Mehriban xanıma öz təşəkkürümü bildirirəm. Bütün Azərbaycan xalqını burdan salamlayıram və gözəl mahnımız gəlsin. Buyurun.
adına. Bir daha çox təşəkkür edirik bu gözəl mahnıya görə və mən istəyirəm ki, bizim digər qonağımız Elmirə xanıma söz verim. Elmirə xanım, siz də xoş gəlmişsiniz. Mən çox gözəl xatırlayıram ki, mən oxuduğum Gözlənən Uşaqlar üçün Respublika internat məktəbində siz də Azadə xanımın təşkil etdiyi tədbirlərdə olmuşsunuz. Yəqin ki, sizin də təəssüratlarınız var. Buyurun, sizi eşidək. Çox sağ ol, Mansur. Sözü mənə verdiyin üçün çox təşəkkür edirəm. Siz sağ olun. Bugünkü görüşümüz bizim bayraq bayramına təsadüf edibdir. Ona görə də bütün televiziya qarşısında oturan vətəndaşlarımızı təbrik edirəm bu bayraq münasibəti ilə, bayram münasibəti ilə. Hamıza can sağlığı arzu edirəm və arzu edirəm ki, bayrağımızı həmişə namusumuz qədər uzatda. Çox sağ olun. Deməli, mən Qafqaz Media İctimai Birliyinin sədri Azadə xanımın ətrafında həmişə olmuşam. Onun bütün tədbirlərini, hamısını bir və bir görmüşəm. Gözlənəlilər məktəbində dəfələrlə biz olmuşuq. Və sənin necə istedadlı uşaq olduğunu da məhz Azadə xanım üzərə çıxarıbdı. Bunu hamımız, yəni şahidiyik. Çox istedadlı olan sən, Mənsur. Dəfələrlə sənin təqdimatını keçirmişik, Azadə xanımın köməkliyi nəticəsində sənin kitabın nəşr olunubdur. Və mənim çox yaxşı xatırlayıram ki, bu Turan xanımla sizin necə bir-birinizi sevdiyiniz, 2013-cü ildə Turan xanımla necə evləndiyinizi, elçi getdiyimizi məhz Qafqaz Media İctimai Birliyinin sədri Azadə xanımın səyi nəticəsində, yəni bu toy baş tutdu. Və bugünə qədər də sizin arxanızda da çox sağ olsun. Bugün və onun arxasında olmaqla bərabər bugün o tədbirə, yəni o liseyə bizim AXTV-nin rəhbəri İlayət müəllim də qoşulubdur. Ona da burada təşəkkür bildirirəm ki, bugün sənə bu efir vaxtını sənə verib ki, sən əllərə bura dəvət edəsən və onların istedadını üzə çıxardasan və yaxud da onların dərdini, səhvini bütün millətinizə çatdırasan. Təşəkkür edirəm buradan Azadə xanıma və Hidayət müəllimə. Sənə də bu işlərində uğurlar arz edirəm. Allah sizi də xoşbəxt edəsin. Təşəkkür. Çox sağ olun Elmirə xanım, sizə təşəkkür edirik bu gözəl sözlərə görə və bayaqları siz qeyd elədiniz. Bu günləri burada mənim yoldaşım Turan xanım da iştirak edir, onu da salamlayıram, xoş gəlib. Siz bilirsiniz ki, artıq bir aydan sonra təxminən 3 dekabr, demək, Əlillər günü, demək, qeyd olunacaqdır. Və elə mənim verilişim də 2 dekabra, yəni yeni 3-cü verilişim də 2 dekabra təsadüf eləyəcək. Və əlbəttə ki, inşallah, təbii ki, dəvət bizdən, təklif bizdən gəlmək də Azərbaycan Gözlənənləri Cəmiyyətinin sədri Səmiyyər müəllimdən və bir sıra bizim istedadlı demək, əlillər də orada güman ki, iştirak eləyəcək və yenə də Xalq TV-nin rəhbərliyinə öz təşəkkürümü bildirirəm. Bu cür qayğıya görə, diqqətə görə əlbəttə Azadə xanıma öz təşəkkürümü bildirirəm ki, bu cür qayğı və diqqət göstərir və bu verilişi də mənə həvalə etdi. Mən də indi bacardığım qədər də, yəni bu mənim ikinci verilişim deyil, ola bilər nöqsanlarım olar. Mən, demək, bizə baxan tamaşaçılardan da və rəhbərlikdən də üzr istəyirəm. İndi Moskva birdən-birə yaranmayıb şey, yəni yavaş-yavaş da, yəni tədricən, pillə-pillə. Və yenidən söz musiqinindir. Leyla xanım, yenə də siz buyurun. Musiqi insanın mənəvi qidasıdır. Buyurun, zəhmət olmasa. Müzik
bize, yaraşıksın elimize. Boş soraklar getir bize, durma teli, durma teli. Semalardan süze süze, yaraşıksın elimize. Boş soraklar getir bize, durma teli, durma teli. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Çok teşekkür ederim bu güzel mahnıya göre. Bir daha minnettarım. Tabii ki sonluğu da inşallah ki birazdan siz vereceksiniz. Hiç de uzağa gitmeyin. Ve yeniden ben sual vermek istedim Leyla Hanım Mehmet Aliyeva'ya. Leyla Hanım, sizin kitaplarınızı görürüm stolun üstünde. Zəhmət olmasa o kitablarla bağlı məlumat verəsiniz. Mən bilirəm ki, siz müdafiə ərəfəsindəsiniz. Və bu yaxınlarda da Beynəlxalq Mətbuat Mərkəzində İlyas müəllimin
yubileye kesirildi və mən bilirəm ki, siz də onu istəyənlərdən birisiniz, siz də orada iştirak eləmişsiniz. Zəhmət olmasa bütün bunlar haqqında informasiya verərdiniz, məlumat verərsiniz. Buyurun. Şükür eləyirəm. Deməli, fürsətdən istifadə edərək mən kitablarımı gətirmişəm və bunları təqdim etmək istəyirəm. Deməli, Elçinin publisistikasında Tənha Adam Ulu Öndər obrazı, digər bir vəsaitimiz isə Anarın Ümumili Lizerlə Unudulmaz Görüşləri adlı belə bir monografiyamız nəşr olundu. Bu, mənim sırf disertasiya işimlə bağlı idi. Yəni, müstəqilliklərdə yazıcı publisistikası, gerçəkliyə yeni baxış adlı mövzu üzərində işlədim. Anar və Elçinin yaradıcılığını tədqiq elədim, deməli, publisistik yaradıcılığını. Və nəticədə belə bir vəsaitləri biz qərar aldıq ki, çapa verək, işıq üzü görsün və nəşr olundu. Deməli, kitabın rəyçisi akademik Nizami Cəfərov mənim elmi rəhbərimdir. Buradan fürsətdən istifadə edərək ona da təşəkkürümü bildirirəm. Və bu günlərdə bildiyimiz kimi Beynəlxalq Mətbuat Mərkəzində Ahıl Jurnalistlər Birliyi Borçalının El Ağsaqqalı əməkdar jurnalist İlyas Adgözəllinin 80 illik yubileyini təntənə ilə qeyd etdi. Və mən fürsətdən istifadə edərək Xalq TV-si adından Azadə xanım başda olmaqla, Hidayət müəllim başda olmaqla biz öz adımızdan İlyas müəllimi təbrik edirik, ona uzun ömür, can sağlığı arzuluyuruq. Qısaca olaraq qeyd etmək istəyirəm ki, biz körpə uşaqlar idik, İlyas müəllimin yaşadığı Sadaxlı kəndiylə qonşu kənddə yaşayırdıq və o zamanlar gözümüzü dünyaya açanda radioda ilk dəfə eşitdiyimiz səs məhz İlyas müəllimin səsi oldu və bu səsin sehrinə düşdük, biz də onun kimi ucalmaq, yəni məşhurlaşmaq arzusuna düşdük və elə bilirəm ki, burada çıxış eləməyimiz, söz almağımız elə həmin ucalığın özü deməkdir. Və bir də onu da qeyd edim ki, qısaca olaraq İlyas müəllimin gəlini fizika-riyaziyyat elmləri doktoru Natəvan xanım Əsədova da bizim Bakı şəhəri Binəqədi rayonu 3 sayılı orta məktəbin direktorudur və mən buradan ona da öz təşəkkürümü bildirirəm ki, çox deməli rüşvətsiz, qərəzsiz, obyektiv bir məktəb mühiti yaratdığına görə də ona təşəkkür edirəm və bilirəm ki, bu ənənə ona İlyas müəllimin ailəsindən qaynaqlanmışdır. Və təşəkkür eləyirəm söz verdiyiniz üçün. Çox sağ olun, biz də sizə təşəkkür edirik bu məlumatlarınız üçün və kitabınıza da görə əlbəttə sizə təbrik düşür, təbrik eləyirik sizi. İnşallah uğurlarınız bol olsun. Hörmətli tamaşaçılar, bununla da artıq verilişimizə tamam deyirik. Mən bu yerdə bizim gözəl şairimiz, Allah ona rəhmət eləsin, Cabir Novruzun bir misralıq bir şeiri ilə fikrimi tamamlamaq istəyirəm. Ay adamlar, bir arzum var, qoyun deyim, sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin, sağlığında yaman deyin yamanlara. Mən fəxr edirəm ki, sağlığımda qiymət verilənlərdən biriyəm. Və əlbəttə, bugün mənim verilişimdə iştirak edən qonaqlarımın hər birisinə öz təşəkkürümü bildirirəm. Və üçüncü verilişimi bir aydan sonra təxminən Əlillər günü ilə bağlı demək, təşkil edəcəyik. Əlbəttə, yenə də Xalq TV-nin rəhbərliyi və Azadə xanımın sayəsində sağ olun, gələn görüşlərə dək.